Salam dostlar, hər vaxtınız xeyir. Biz bugün Bəxtiyar Hacıyev azadlıq tələb eləmək üçün buradayıq. Əlimizdən gələnin maksimumu küçəyə çıxıb etiraz eləməkdir və biz də bunu eləyirik. Mən bir Azərbaycan vətəndaşı kimi, ictimai siyasi fəal kimi Bəxtiyar Hacıyev azadlıq tələb eləyirəm. Bütün siyasi məhbuslara azadlıq tələb eləyirəm. Və Azərbaycan hökumətini Bəxtiyar İsərdə öldürməməyə çağırıram. Və bugün maksimum əlimizdən gələn budur. Əlimizdən gələnin maksimumunu da eləyirik. Yol ver, yol ver, yol ver, yol ver. Siz qayıt. Yoldan çı. Yol boş saxla. Aksi necə amsız? Günlərdir Bəxtiyar bəyin adısı saxlanmasına işgəncə görməsinə Əli Məlikov etiraz olaraq biz buradayıq. Hal-hazırda işgəncə görür və siyasi məhbuslara azadlıq. Bəxtiyar bəyə azadlıq. Bəxtiyar bəyə azadlıq. Bəxtiyar bəyə azadlıq. Bəxtiyar bəyə azadlıq. Yol ver, yol ver. Yoktu mehbuslara azaldı. Jurnalistler. Ben de bayacak oyunu. Jurnalistler. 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 Yol ver. Yol ver. Jurnalistler. Çekilişi de etmedim hemen an. Sadece birden beri toplumlar da mertliğe koyduklar. Oy, şimdi ne kızlar? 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 Oy, şimdi ne kızlar?
Pres kartı var mı? Pres kartı mı? Pres kartı mı? Pres kartı var mı? Saçılıyorum da. Biz o insan hakkı bildirdi jurnaliste. Biz de bildirdi jurnaliste. Zahmet olmaz. Tedbir kurtarsın sonra. Türkan Beşir jurnalistine saklanıldı. Biz de saklayacaksınız. Jilet olan niye dartırlar? Beşir eve dedi ki jurnalisti. Beşir ne yapar? Araştırır bizi. İlham Aliyev, Stefan Bey. Yol verin, kanunlara yol verin. Yunus'a, Zahmet Hanım'a yol verin. Getir yavaş yavaş. Yol atın, yol atın. Çözdü.